Salam əziz dostlar. Qəlbin Səsi rubrikamıza xoş gəlmisiniz. Bugün sizinlə ruh haqqında danışacağıq. İnkişaf etməmiş ruh necə tanınır? Hamımız yaş alırıq. Amma hər yaş artdıqca ruhumuz da inkişaf edirmi? Ruhun inkişafı insanın neçə yaşında olması ilə deyil, həyata, insanlara və öz vicdanına necə yanaşması ilə ölçülür. İnkişaf etməmiş ruh adətən daim başqalarını günahlandırır, amma öz səhvlərini görmək istəmir. Hər şeyin yalnız öz istədiyi kimi olmasını tələb edir. Paxıllıq və kin hissini uzun müddət ürəyində saxlayır. Dinləməkdən çox danışmağa üstünlük verir. Özünü dəyişmək əvəzinə başqalarını dəyişdirməyə çalışır. Maddi uğuru mənəvi dəyərlərdən üstün tutur. Bəs ruh necə inkişaf edir? Ruh bir gündə dəyişmir. O, hər gün etdiyimiz kiçik seçimlərlə böyüyür. Ruhu inkişaf etdirən yollar hər gün özünə səmimi bir sual vermək. Bugün mən hansı xüsusiyyətimi yaxşılaşdırdım? Bağışlamağı öyrənmək. Bağışlamaq zəiflik deyil, daxili azadlıqdır. İnsanları mühakimə etməzdən əvvəl onları anlamağa çalışmaq. Şükür etməyi həyat tərzinə çevirmək. Yaxşılıq edərkən qarşılıq gözləməmək. Səbir, mərhəmət və vicdanı hər qərarda rəhbər tutmaq. Əsl inkişaf diplomlarda, vəzifələrdə və ya var-dövlətdə deyil. Əsl inkişaf insanın qəlbinin işığında, sözünün səmimiyyətində və davranışının gözəlliyində görünür. Unutmayaq, insan güzgüyə baxaraq üzünü görə bilər. Amma ruhunu yalnız vicdanına baxaraq tanıya bilər. Bəzən düşünürük ki, həyat bizi dəyişməlidir. Əslində isə həyat yalnız bizi sınayır. Dəyişən isə özümüz oluruq. Ruhun inkişafı başqalarından üstün olmaq deyil. Ruhun inkişafı dünənki özündən daha mərhəmətli, daha səbirli, daha vicdanlı olmaqdır. Əgər bugün kiminsə qəlbini qırmadınsa, bir insana ümid verdinsə, bir səhvini etiraf edib düzəltməyə çalışdınsa, deməli ruhun bir addım da böyüdü. Çünki ruh səsküydə deyil, səssizlikdə yetişir. Ruh təriflə deyil, sınaqlarla kamilləşir. Ruh oxumaqla deyil, yaşayıb dərk etməklə müdrikləşir. Qəlbinizi dinləyin. Çünki qəlbin səsi heç vaxt insanı pisliyə aparmaz. O həmişə işığa, sevgiyə və həqiqətə doğru yol göstərər. Əziz dostlar, gəlin bugün başqalarının ruhunu mühakimə etməyək. Öz qəlbimizə baxaq. Çünki dünyanı dəyişməyin ilk addımı özümüzü dəyişməkdir. Ruh inkişaf etdikcə insanın baxışı dəyişir. Baxışı dəyişdikcə isə həyatı da dəyişməyə başlayır. Qəlbinizi qoruyun. Çünki Allahın insana bəxş etdiyi ən qiymətli xəzinələrdən biri saf qəlb. O qəlbi işıqlandıran isə kamilləşən ruhdur. Sağ olun, Qəlbin Səsi rubrikamızda yeni görüşlərədək. Gəlirəm, gedirəm, xəbərin olsun. Gəlirəm, gedirəm, xəbərin olsun. Gümüş piyalələr meyillə dolsun, adı bibər. Gümüş piyalələr meyillə dolsun, adı bibər. Gümüş piyalələr meyillə dolsun, adı bibər. Gümüş piyalələr meyillə dolsun, adı bibər.
Yeri hay küsmüşəm səndən. Yeri hay küsmüşəm səndən. Ayrılıq şərbətini içmişəm səndən, a dilbər. Ayrılıq şərbətini içmişəm səndən, a dilbər. Ayrılıq şərbətini içmişəm səndən, a dilbər. Ayrılıq şərbətini içmişəm səndən, a dilbər.